Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrul Xidməti alayının komandirinə yeni muavin təyin edilib. Unikal Orqun əldə etdiyi məlumata görə bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Polis Polkovnik Leytinantı Pərvin Səfərəliyev Yol Patrul Xidməti alayının xidmət üzrə komandir muavini vəzifəsinə təyinat alıb. Qeyd edək ki, o, bu təyinat edək alay komandirinin şəxsi heyətlə iş üzrə köməkçisi idi. Xatırladaq ki, Pərvin Səfərəliyev təqaüdə göndərilən Polkovnik Xosrov Nəcəfovun yerinə təyin olunub. Xosrov Nəcəfov xalq artisti Mələk xanım Əyubovanın həyat yoldaşıdır.